Quba rayonunun Bayram Şıxəmirov adına Zərdabi kənd tam orta məktəbi və Quba şəhər Zaur Cəfər adına 3 nömrəli tam orta məktəbdə şagird və müəllimlər arasında koronavirusa yoluxma faktı qeydə alınıb. Bu səbəbdən oktyabrın 12-sindən hər iki məktəbdə tədris yalnız distant formada davam etdiriləcək. Belə ki, 750 şagirdin təhsil aldığı Quba rayonu Zərdabi məktəbində ikisi şagird, biri müəllim olmaqla 3 nəfərdə virus aşkarlanıb. 1332 şagirdin oxuduğu Quba şəhər 3 nömrəli məktəbdə isə yalnız bir müəllimdə koronavirus infeksiyası aşkar edilib, məktəbdə müəllim sayı 92-dir. Müəllimdə virus aşkar olduq zamandan məktəbdə artıq ciddi tədbirlər görünür, məktəb dezinfeksiya olunur, başqa tədbirlər də həyata keçirilir. Ötən həftənin sonunda məktəbin müəllimində COVID-19 virusu aşkar olunduğuna görə məktəbin bağlanmasına qərar verilib. 12 oktyabr tarixindən artıq məktəb bağlanıb. Hazırda məktəblərdə koronavirus infeksiyasına qarşı təxirəs salınmaz dezinfeksiya işləri həyata keçirilir. Bildirək ki, rayonda analoji hadisə sentyabr ayında Quba rayonun Qamqam kənd orta məktəbində də yaranmışdı. Bugündən etibarən isə həmin təhsil ocağında tədris bərpa edilib. Səhiyyə Nazirliyinin və Təhsil Nazirliyinin müvafiq qərarı ilə Qamqam kənd tam orta məktəbində tədris tamamilə bərpa olunub və bu müddət ərzində məktəbdə müəyyən dezinfeksiya işləri aparıldı. Məktəbin pedaqoji və texniki heyəti, o cümlədən şagirdlərin bəziləri koronavirusla bağlı test verdilər və testlərin cavabları negativ olduğuna görə artıq məktəbin bu gündən fəaliyyətinə rayon gigiyena və epidemiologiya mərkəzinin müvafiq məktubuna əsasən bu ilə tədrisin davam etməsinə icazə verilibdir. Mirqəmər Məsimova, Emin Kərimov, Səs TV, Quba.